Nazirlər Kabineti əmək pensiyaları haqqında qanuna edilən dəyişikliklərə uyğun olaraq yeni qaydaları təsdiq edib. Yeni sənədə əsasən əmək pensiyalarının təyin olunması, təyin olunmasından imtina edilməsi, yenidən hesablanması, dayandırılması, bərpası və bir növdən başqa növə keçirilməsi haqqında qərarlarda göstərilən məlumatlar elektron hökumət informasiya sistemi üzərindən təqdim və ya əldə edilə bilər. Bu qərarlarda göstərilən məlumatların elektron hökumət informasiya sistemi üzərindən təqdim olunması həmin qərarların təqdim edilməsinə bərabər tutulur. Qlobal informasiya az məlumat verir ki, bunu deputat Vüqar Bayramov deyib. O qeyd edib ki, yeni qaydalar pensiyalarının təyin edilməsi, təyin olunmasından imtina olunması, yenidən hesablanması, dayandırılması, bərpası və bir növdən başqa növə keçirilməsi haqda qərarlarda göstərilən məlumatlar elektron hökumət informasiya sistemi üzərindən təqdim və ya əldə edilə bilər. Bu qərarlarda göstərilən məlumatların elektron hökumət informasiya sistemi üzərindən təqdim olunması həmin qərarların təqdim edilməsinə bərabər tutulur. Qlobal informasiya az məlumat verir ki, bunu deputat Vüqar Bayramov deyib. O qeyd edib ki, yeni qaydalar pensiyalarının təyin edilməsi, təyin olunmasından imtina olunması, yenidən hesablanması, dayandırılması, bərpası və bir növdən başqa növə keçirilməsi bağlı qərarların daha çevik qəbul edilməsinə və nəticənin daha qısa vaxtda bölüşdürülməsinə imkan verəcək. Pensiyaların proaktiv təyin olunduğunu nəzərə alsaq, bu qaydalar xüsusən pensiyaların yenidən hesablanması və pensiya növünü dəyişdirilməsi proseslərin sadələşdirilməsinə imkan verəcək. Məlumatlar elektron hökumət informasiya sistemi üzərindən təqdim edilməsi şəffaflığın daha da gücləndirilməsinə imkan yaradacaq. Bu, xüsusən də məlumatlara əlçatanlıq baxımından da vacibdir. Deputat bildirib ki, yeni qaydalar pensiyalar sahəsində elektronlaşdırmanı genişləndirməklə yanaşı pensiyalara əlçatanlığı da artıracaq. Bu isə təqaüd növünü dəyişmək istəyən pensiyaçılar və eləcə də pensiyaya çıxmaq istəyənlər üçün yeni imkanlar deməkdir. Pensiyaların yenidən hesablanması sisteminin daha da elektronlaşdırılması isə bir sıra hallarda pensiya məbləğlərini də artıra bilər.